Rusiya qüvvələrin Donetsk vilayətinin Baxmut şəhərini ələ keçirmək cəhdləri onların tükənməsinə gətirib çıxarır. Bu, Ukrayna ordusuna yeni əks-hücum şansı verə bilər. Bu barədə ABŞ-ın Bloomberg agentliyi hərbi mənbələrə istinadən məlumat yayıb. Məlumata görə bu istiqamətdə böyük itkilər verən ruslar yalnız kiçik taktiki uğur əldə ediblər. Məsələn, nəşrin həmsöhbəti rusların 2022-ci ilin yayında Severodonetskdəki analoji səhvini xatırladı. Bu, Xarkov istiqamətində Ukrayna ordusu və digər hərbi uğurlar üçün yeni imkanlar yaratmışdı. Hazırda ən qızğın döyüşlər Baxmut və Soledar uğrunda gedir. Rusiya bu istiqamətdə böyük qüvvə göndərsə də, Ukrayna qoşunlarının cavabı ağır olub. İddiaya görə Baxmutda səngərlər və meşə zolaqları rus hərbiçilərinin cəsədləri ilə doludur.